Ağsu rayonunun Gəgəli kəndində yerləşən Nərgizava nekropolunda arxeoloji yoxlama qazıntısına bu il martın əvvəlində başlanılıb. Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, tarixçi Vəli Əliyevin rəhbərliyi altında aparılan qazıntılar üçün kənd sakini Sahib Mirzəyevin həyəti seçilib. 32 kvadrat metr sahədə aparılan qazıntı zamanı yer üzərindən 40 sm dərinlikdə qarışıq materiallar və insan skeletinin qalıqları üzə çıxıb. Gördüyünüz kimi bu deməli skeletin yanından belə bir tunç məmulatı aşkar olunub və onun üzərində iki ilan təsviri və bu hissədə bir insan təsviri yəni görünür. Ümumiyyətlə bu skelet deməli üzü cənuba yəni istiqamətlənib və bütün torpaq qəbirləri kimi deməli bükülü vəziyyətdə dəfn olunub. Burada belə qalıqlar vardı. Düşünürük ki, bu deməli geyimin üzərində, yəni geyimin izləri burada qalıb. Biz onları deməli analiz üçün orada qalıqlardan götürmüşük. Məlum olub ki, yer təbəqəsi şum işləri aparılarkən dağılıb. Torpaq qəbirlərdə daha yaxşı vəziyyətdə saxlanılmış skeletlər aşkarlanıb. İnsan sümüklərinin ətrafında saxsı məmulat, eləcə də metal əşya və bəzək nümunələri aşkarlanıb. Vəli Əliyev Nərgizava nekropolunda açılan qəbirlərin ətrafında Gəgəli kənd ümumi orta məktəbinin şagirdləri və tərəkəmə folkloru araşdırma və təbliğat qrupunun üzvləri üçün ustad dərsi keçib. Məktəblilərin suallarına cavab verən arxeoloq Nərgizava nekropolunda Qafqaz Albaniyası adət-ənlərinin izləndiyini deyib. Bildirib ki, eradan əvvəl 3-1-ci əsrlərdə elin dünyası ilə sıx əlaqələrin olduğu istisna edilmir. Qeyd edək ki, Nərgizava nekropolu 1998-ci ildə arxeoloq Fariz Xəlilli tərəfindən üzə çıxarılıb. Kənd sakinlərinin təsadüfən aşkarladığı materiallar Milli Azərbaycan Tarixi Muzeyinə və Ağsu Tarix Diyarşünaslı Muzeyinə təhvil verilib. 2006-cı ildə Oğuz Qəbələ-Bakı su kəmərinin çəkilişi zamanı Nərgizava nekropolunda 25-dən çox küp qəbir aşkarlanıb. Mütəxəssislərin fikrincə, yeni qazıntı nekropolun öyrənilməsi ilə yanaşı qədim yaşayış yerinin üzə çıxarılmasına da imkan verəcək. Xəyali Əziz, Nailə Həsənova, CBC.